qazlı içkilərin orqanizmə təsiri. Bu cür sulardan istifadə zamanı nələrə diqqət etmək lazımdır? Qazlı içkilər hansı xəstəliklərin yaranmasına səbəb ola bilər? Az sonra. Biz neçə dəfə su tükədirik. Əslində, su bir həyatdır. Su olmasa təbii ki, yaşaya bilmərik. İnsanlar da var ki, misal üçün, qazlı suya üstünlük verirlər. Ümumiyyətlə, mən həmişə söyləyirəm ki, mineral sular daha çox xeyirlidir orqanizmə. Bu da həzm sistemi, böyrəyin fəaliyyətinə çox gözəl təsir edən mineral sular var. Qazlı su tamamilə başqa bir məsələdir. Misal üçün, Türkiyədən olan qardaşlarımız, ən çox belə deyək də, bacılarımız, qardaşlarımız, o bir su var, o da qazlıdır, onu içirlər. Amma qazlı su, bizimkilər də bundan sonra bir tendensiya əmələ gəldi, durmadan o qazlı suya çox ifrat dərəcəsində içənlər var. Mən açıqdan deyim, mən imtina eləmişəm qazlı suya. Mən də imtina etmişəm. Çünki nə xeyri var? Bir xeyri nə denən görüm qazlı suya xeyri var? Yox, elə mən də elə onu söyləyirəm də. Bəs məsələ də bundan ibarətdir ki, ifrat dərəcədə də içiləndə ümumiyyətlə, bunun ümumiyyətlə orqanizmə zərəri çox böyük. Yəni, bunu tibb işçilər də bildirirlər, bunu mütəxəssislər də bildirirlər. Rahatlanım. Hə, indi o həzzi duyduq 5-10 saniyə, amma mədəyə ziyanlı bir çox ziyanları var. Amma mineral su bu ayrı mövzudur. Mineral su artıq onun tərkibində olan maddələrin sağlamlığa çox böyük faydaları var. Bax, elə əməkdaşımız da bu mövzunu araşdırıb, gəlin baxaq, görək, qazlı su bu orqanizmizə necə təsir göstərir? Qazlı içkilərdən həzm prosesini sürətləndirmək, orqanizmin enerji deposuna yüksəlmək üçün istifadə edilir. Amma əhvalımızı müvəqqəti yaxşılaşdıran bu cür suların yaratdığı əks təsirlər də var. İnsan orqanizmi mütləq şəkildə gündəlik maya qəbul etməlidir. Qadınlar gün ərzində ortalama 2,7, kişilər isə 3,7 litr su içməlidir. Bəs maya dedikdə ancaq su içməliyik, yoxsa qazlı sular da bura daxildir. Əslində gördüyümüz bu qazlı su insan orqanizmi üçün xeyirlidir, yoxsa zərərlidir? Alimlərin apardığı tədqiqatlar nəticəsində müəyyən edilib ki, mütəmadi qazlı su içmək sümüklərdə qırılmağa meyillik yaradır. Həmin içkilərin tərkibindəki limon turşusu mədənin fəaliyyətinə mənfi təsir göstərir. İfrat istifadə edilməsi isə mədə xorası ilə nəticələnir. Müalicəvi təsirə malik qazlaşdırılmış sulardan da ehtiyatla istifadə edilməsi tövsiyə olunur. Mineral sular əgər doğrudan da olar həqiqətən mineraldırsa, yəni üstündəki etiket tərkibinə uyğunsa, bəli, mineral suların öz təyinatı var. Yəni bu, bəzi mineral suların qələbi effekti var, bəzi mineral suların turş effekti var. Mineral sular daha çox süfrə suyundan başqa həkim təyinatı əsasında qəbul olunması daha məqsəd uyğundur. Qazlı içkilərin tərkibindəki kafein xoş əhval ruhiyyəni artırsa da, çox keçmədən yorğunluqla, yuxsuzluq və gərginliklə nəticələnir. Bir çox qazlı içkilərin tərkibindəki kimyavi maddələr də orqanizm üçün ziyanlı sayılır. Tərkibindəki o qatqı maddələr, monosodium sulfatlar var, bir sıra, yəni ki, bunlar dad artırıcılardır, şəkərin çox böyük dozada şəkərdir və rəng vericilər özləri də kimyəvi məhsul olduğu üçün orqanizmdə mübadilə prosesinin ləngitməsinə səbəb olur ki, dolayısıyla gələcəkdə bir sıra endokrin xəstəliklərinin üzə çıxmasına səbəbdir, eyni zamanda bağırsaq funksiyasının korlanmasına səbəb ola bilər. Həkimlər və mütəxəssislər qazlı içkilərin zərərli olduğu qənaətindədirlər. Mütəmadi maya qəbul üçün isə adi və mineral sulardan istifadə məsləhət görülür. Odur ki, dadı xoşumuza gəlsə də, sağlamlığımız naminə zərərli içkilərdən uzaq durmalıyıq. Rauf Məmmədov, Tahir Əliyev, Zaur Həşimov, Tələsəhər.